اعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم ان الذين امنوا والذين هادوا والنصارى والصابئين من امن بالله واليوم الاخر وعمل صالحا فلهم اجرهم عند ربهم ولا خوف عليهم ولا هم يحزنون واذ اخذنا ميثاقكم ورفعنا فوقكم الطور خذوا ما اتيناكم بقوه واذكروا ما فيه لعلكم تتقون ثم توليتم من بعد ذلك فلولا فضل الله عليكم ورحمته لكنتم من الخاسرين ولقد علمتم الذين اعتدوا منكم في السبت فقلنا لهم كونوا قردة خاسئين فجعلناها نكالا لما بين يديها وما خلفها وموعظه للمتقين واذ قال موسى لقومه ان الله يامركم ان تذبحوا بقره قالوا اتتخذنا هزوا قال اعوذ بالله ان اكون من الجاهلين قال ادع لنا ربك يبين لنا ما هي قال انه يقول انها بغره لا فارض ولا بكر عوان بين ذلك فافعلوا ما تؤمرون. قالوا ادع لنا ربك يبين لنا ما لونها. قال: إنه يقول إنها بقرة صفراء فاقع لونها تسر الناظرين. Sadaka Allahu l'Aliyyu l'Azim. Qur'an-ı Kerimin tərcüməsi, səhifə 10. Şübhəsiz İslama iman gətirənlər, Yahudilər, Xaçpərəslər və Sabiilər, Nuhun və ya Yahyanın ardıcılları, bu dəstələrdən hər kim öz peyğəmbərlərinin əsrində Allah'a və axirət gününə iman gətirsə və yaxşı işlər görsə, onlar üçün Rəbb-i yanında hallarına müvafiq sabit mükafat vardır. Onlara qiyamət günü nə bir qorxu var, nə də qəmgin olarlar. Və yadınıza salın, o zamanı ki, sizdən əhd peyman aldıq və Tur dağını başınızın üzərinə ucaltdıq və dedik: "Tövratın ayələrindən sizə verdiklərimizi Azmla möhkəm iradə ilə qəbul edin və orada onları əməl etmək üçün xatırlayın, bəlkə təqvalı olasınız. Həmin vaxt ondan sonra siz öz əhd peymanınızdan və deyilənləri qəbul etməkdən üz döndərdiniz. Əgər Allahın sizə lütf və mərhəməti olmasaydı, sizə tövbə etməyi nəsib etməsəydi, mütləq zərər çəkənlərdən olardınız. Və əlbəttə, siz içərinizdən şənbə günü Allahın əmrindən çıxanları və həmin günü balıq tutanları tanıdınız. Biz onlara dedik: "Meymun və bizim dərgahımızdan qovulmuşlar olun." Onların bu cür olmalarını istedik. Elə bu cür də oldular. Beləliklə, biz o cəzanı həmin dövrdə olanlar və sonrakı nəsillər üçün ibrətəmis bir cəza və təqvalılar üçün öyüd nəsihət etdik. Və yadınıza salın o zamanı ki, Musa öz qövminə dedi: "Allah sizə naməlum şəxsin qatilinin kimliyinin bilinməsi üçün dişi bir inək kəsməyinizi əmr edir." Dedilər: "Bizim məsxərə edirsən." dedi. "Nadanlardan olmaqdan Allah'a pənah aparıram. Çünki məsxərə etmək nadanların işidir." dedilər: Bizə görə Rəbbini çağır. O dişi inəyin necəliyini və onun neçə yaşında olmalı olduğunu bizə aydınlaşdırsın. dedi. O deyir ki, həmin dişi inək nə işdən düşmüş qoca, nə də heç işləməmiş cavandır. Bunların ikisinin arasındadır. Odur ki, sizə əmr olunanı yerinə yetirin. dedilər. Bizə görə Rəbbini çağır. Onun rənginin necəliyini bizə aydınlaşdırsın, dedi. Rəbbiniz deyir ki, o görənlərə xoş gələn, xalis tünd sarı rəngli bir inəkdir.